İstehlakçı hüquqları və istehlakçı hüquqlarının müdafiəsi sferasında aparılmış fəaliyyət sahəsində 2022-ci il ərzində 5600-ə yaxın müraciətə baxılıb və onlardan 2300-ə yaxını təmin olunub. Bunu Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin rəisi Məmməd Abbas Bəyli Riala müsahibəsində bildirdi. Bu təmin olunmanın nəticəsi olaraq təqribən 2022-ci il ərzində 319 min manada yaxın vəsait bizim istehlakçımıza qaytarılmışdı. Yəni istehlakçıların hüquqların pozulmasından irəli gələn, onların belə deyək də, bu itkiyə məruz qaldıqları vəsaitlər bu bizim araşdırmamız nəticəsində aydınlaşdırılmışdır və bizim istehlakçımıza qaytarılmışdır. Eyni zamanda da 20 minə yaxın məbləğ dəymiş ziyan kimi yenə də bizim istehlakçılarımıza ödənilmişdir. Antinhisar və İstehlak Bazarına Nəzarət Dövlət Xidmətinin rəisi Məmməd Abbas Bəyli ilə müsahibənin tam versiyasına bugün saat 20:00-da baxa bilərsiniz.